qanunsuz şəkildə Rabitə Nazirliyinin nəzdində Dövlət Radio Tezliklər İdarəsindən qanunsuz şəkildə işdən azad olmuşam. Kim çıxardıb məni? Məni çıxardıb tutulan şəxs, deməli tutulan şəxs Azərpoçtun direktorunun qudası Elahət Rəhimov. Oranın müdürü idi, o mənə qanunsuz şəkildə işdən çıxardıb. O özü, səbəb odur ki, mən bilirdim ki, bu kimin qovumudur. Bunun bu qudasını Azərpoçtun direktor Qəmbər Beybabayev Kürdaxanaya basmışdı, milyard yarım pulu yeməklə əlaqədar. O pulu yeməklə əlaqədar onu zindana basmışdılar. Bu da bunun qudası olduğu üçün korrupsiya bunu gəzirdi. Bu da ki, qorxurdu ki, korrupsiya bunu tutar. İş vəzifə başındadır. Yalvarırdı, it kimi yalvarırdı ki, məni deyir, satmıyor, məni bir şey eləmiyor. Biz də ki, onu satmamışıq. Sonra ki, o Qəmbər Beybalayevı çıxa-çıxa-çıxda, o kim ki, onu tanıyırdı ki, bunun qudasıdır, başladı hamısını dənləyib işdən çıxarma. Biri də mən, səbəbkar odur ki, bunu satmadığım üçün, korrupsiya bilsəydi ki, bu bunun qudasıdır, milyard yarım pul var ki. Siz onu günahkar bilib gizlətmişsiniz, sizdə günah var. Günah yox, özü yalvarırdı, it kimi yalvarırdı ki, amma qanunu deyir ki, məni satmayın. Satmayın ki, mən Azərbaycan böyle oğrunun ciganın bilirdi. Kimə məlumat vermirdik? Korrupsiya məlumat verilib, hər şey bilinir. Deməli, bu adam işdən çıxarılandan sonra. İşdən çıxarılan, ondan sonra it kimi yalvaranın biri olub. Babamının villasıdır, Varovskida. 5 milyonluq villasıdır. İndi satsana bunu oradan... Elahət Rəhimov, Varovskida olur. Hacı İsmailov, ev 12, orada yaşayır. Deməli, indi bunu dövlət radio tezliklərdən işdən uzaqlaşdırıblar. Bilirlər ki, bu kimin adamıdır. Korrupsiya düşəməyə görə qaçırdıblar bunu, qoyublar görədil istirahət mərkəzi, rabitənin nəzdində mavin qoyublar idi ora. Qaçırdıblar da yerini, bilməsinlər. Amma faktı ki, korrupsiya özü satçana bunu gəzir. 50 milyon manat rabitənin pulunu yiyib. Elahət Rəhimov. Qəmbər Beybalayevı tutan vaxtı yalvarırdı, yaxarırdı ki, mənə satmayın ki, mən onun qudasıyam. Çünki bir yerdə uğrayıblar. Onu ki, işdən çıxardan, türmədən çıxardan kimi başladı bir-bir hamısını dənləməyə. Kimlə